Benim de karşıma çıkıp həmin o düzeltilmiş videolar oradaki demek benim çıkışımın bir hissesi verilir ki eğer münakişe doğrudan da başa çatıbsa İlham Əliyev geçsin Xan kəndinə, Xocalıya, oradan Azərbaycana bir salam göndersin. Orada ne yanlış var? Heç nə tapa bilməyiblər ki. Əslində bu videoların ortalığa çıxmağı bir daha göstərdi ki, biz hər zaman dediyimiz sözə sahibik. Bizim strateji yanaşmalarımız hər zaman özünü doğruldur. Hər halda əksər zamanlarda, belə deyək, doğruldur. Və prinsip etibarilə Azərbaycan hakimiyyəti də bizim ardımızca gəlir. Haradakı düz iş görürsə. Əlbəttə ki, bizim dediklərimizin hamısını eləmir. Hamısını eləsəydi Azərbaycanda indiyəcən çox ciddi islahatlar olardı. Ölkədə vəziyyət dəyişərdi. Amma Qarabağla bağlı bəzi məqamlarda bizim ardımızca gəlir. Bizim dediklərimizi sonradan edir. Bilirsiniz, ümumiyyətlə çox yersiz bir diskussiya açıb Azərbaycan hakimiyyətinin təbliğatçıları. Kim səhvdir mövzusuna girmək onlara heç sərf eləməz. Bir, əgər bu videonu düzəldən adamların məqsədi onu göstərmək idi ki, biz 2020-ci ildə 2-ci Qarabağ savaşı başa çatandan sonra, amma Qarabağ münaqişəsinin hələ bitmədiyini, qələbəmizin tam olmadığını deməkdə yanılmışıq, özləri səhv edirlər. Bu gün hətta İlham Əliyev də etiraf edir ki, məhz 2023-cü ilin 19-20 sentyabr hərbi əməliyyatlarından sonra bu münaqişənin hərbi hissəsi bitdi. Hətta bu gün də onun siyasi hissəsi, hüquqi hissəsi başa çatmayıb. Amma hərbi hissəsi, həmin o qondarma qurumun tərksilah edilməsi düz 3 il sonra baş verdi. Əgər 3 il sonra həmin o qondarma qurum Azərbaycan torpaqlarında tərksilah ediyibsə, 3 il öncədən bunu demək düz idimi? 3 il öncədən İlham Əliyev deyirdi ki, Dağlıq Qarabağ münaqişəsi bitib. Bitmişdisə, həmin o bəyanatdan sonra 300 nəfərdən artıq Azərbaycan övladı nəyə görə şəhid oldu? Ancaq bu 19-20 sentyabr hərbi əməliyyatında 23 saatin ərzində Azərbaycanın 200 nəfərə qədər şəhidi, 500 nəfərdən artıq qazisi nəyə görə oldu? Bitmişdisə münaqişə. Bitmişdisə bu münaqişə nəyə görə yalnız 2023-cü ildə Azərbaycan gedib Xan kəndində parad keçirə bildi? Elə 2020-ci ildə, 21-ci ildə o paradı keçirəydi də Xan kəndində. Yəni təkcə bu məsələnin özü bizim nə qədər haqlı olduğumuzu ortaya qoydu. Əlbəttə ki, bir halda ki Xan kəndində hələ 10 mindən artıq silahlı erməni var idi. Oradakı həmin o dırnaqarası sülhməramlar onları himayə edirdi, onları silahlandırırdı. Sonrakı illərdə bunu Azərbaycan hökuməti etiraf elədi. Belə bir məqamda durub bəyan eləmək ki, bu münaqişə bitib, əlbəttə ki, səhv idi. Və o zaman biz bunu tələb edirdik ki, gedə bilirsənsə get Xan kəndinə. O zaman gedə bilmirdi ki, deməli münaqişə bitməmişdi. İndi gedə bildi, indi də biz dedik ki, Azərbaycan ordusunun bu hərbi zəfərindən çox məmnunuq və həqiqətən də artıq Azərbaycan ordusu erməni separatizmini darmadağın eləyib. Yəni biz hər zaman dürüst davranırıq. O zaman bitməmişdi, biz də deyirdik bitməyib. Demirdik ki, Azərbaycan Xan kəndinə Xocalıya gedə bilməz. Deyirdik ki, get bitibsə. Nəhayət 3 il sonra bizim də tələbimizlə bu iş baş verdi. Yəni biz bu məsələdə haqlıydıq. Və ümumiyyətlə bu haqlı-haqsız söhbətlərinə girsək, başqa məqamlarda da bizim mövqelərimiz daha düzgün olur. Gəlin xatırlayaq. İkinci Qarabağ müharibəsi bitəndən sonra 21-ci ilin, 2021-ci ilin may ayından başlayaraq dövrəyə buraxıldı. Zəngəzur biraz da uzağa getdi, Göyçə, İrəvan və s. Biz nə dedik? Biz dedik ki, Zəngəzuru, İrəvanı qoy kənara, Xan kəndindən, Xocalıdan, Ağdərədən, Xocavənddən danış. Budur bizim hədəfimiz, bu olmalıdır. Biz bunu ala bilərik. Çünki bizim sərhədlərimizin daxilində olan və bu müharibəni başladığımız 30 il davam edən müharibə Qarabağa görədir. İrəvan uğrunda deyil, Zəngəzur uğrunda deyil bu müharibə. Və o bizim sərhədlərimizin içində olmadığına görə dünya buna imkan verməz. Nəticə nə oldu? Kim haqlı çıxdı? Azərbaycan hakimiyyəti bir iki il Zəngəzur, Zəngəzur dedi, sonra gəldi U dönüş elədi, keçdi əməliyyatı Qarabağda apardı, Zəngəzurla da bağlı dedi ki, bizi səhv başa düşmüşsünüz, biz ora tankla yox, maşınla getməyi nəzərdə tuturduq. Biz haqlı çıxdıq mı? Başqa bir məqam. Laçın yolunda ekoaktivistlərin aksiyaları təşkil olundu. Aylarla dünyanın gündəminə gəldi ki, Azərbaycanlılar orada dinc erməni əhalinin guya yolunu kəsib və s. və ilə. Nə dedik biz? Dedik ki, axı belə aksiyaya nə ehtiyac var? Bu sərhəddə nəzarət buraxılış məntəqəsi qoymaq Azərbaycanın konstitusion hüququdur.
Sen bu mus mus deyince ged Mustafa'nı dey. Komisyon hüququndan istifadeyle nezaret bırakılış məntəqəsini qoy Laçında və gələn silahlıların qabağını al. Dincə haliyle işin olmasın. Təcrübə nə göstərdi? 6-7 ay bizə müqavimət göstərdilər. O mənasız, bizi dünyada yalnız tənqidə məruz qoyan o aksiyanı sürdürdülər, amma axırda gəldilər, biz deyən elədilər. Getdilər Laçında sərhəd buraxılış məntəqəsini qoydular və sonrakı proseslər üçün bu kilid məqam oldu. Laçında sərhəd buraxılış məntəqəsinin qoyulması, amma biz əvvəldən bunu deyirdikmi? Deyirdik. Xeyli sonra Azərbaycan hökuməti buna gəldimi? Gəldi. Və indi gəlin keçmiş tarixlə baxaq. Həmin deməli o yolu bağlayıb eko aktivistlərin adı ilə orada aylarla yolları bağlı saxlamaq epizodu bizim tariximizdə olmasaydı. Onun əvəzinə birbaşa gedib elə sərhəddə biz öz nəzarət buraxılış məntəqəsini qoymuş olsaydıq, dünya miqyasında bizim cuya erməni əhalini orada blokadaya almağımızla bağlı bu qədər rəy yaranardı mı? Kim haqlı çıxdı? Yenə də biz haqlı çıxdıq və hökumət də bizim dediyimizi biraz gec və biraz da pis formada həyata keçirmiş oldu. O cümlədə bütün başqa məsələlərlə bağlı, Azərbaycan hakimiyyətinin yanaşmaları özünü doğrultmuyor bu məsələlərlə bağlı. Bu başqa məsələ ki, əlbəttə ki, hərbi baxımdan Azərbaycan ordusu güclüdür. Azərbaycan ordusunun güclü olmasının sayəsindədir ki, əlbəttə ki, Azərbaycanda kim olur olsun dövlət başçısı, Azərbaycanın ordusu 10 min nəfərlik o separatçı qurumu hərbi cəhətdən məğlub edə bilər. Peki, deyəsiz elə deyil. Bax, mən deyirəm, əgər Ermənistan bu münaqişəyə qoşulmursa, Ermənistanın rəsmən üst tutduğu qərb ona açıq şəkildə dedi ki, böyük müharibəyə getməyəcəksən. Paşinyan da ilk gündən elan elədi ki, mən Qarabağdakı separatçıları dəstəkləmirəm, bu savaşa girmirəm. Ermənistan bura girmirsə, Rusiya istəsə də hərbi baxımdan imkanları yoxdursa, yalnız 10 min nəfərlik separatçı ilə bizim böyük ordumuz üz-üzə qalıbsa, orada Ali Başkomandan kim olur olsun, o qondarma qurumun 10 min nəfərlik köhnə silahlı ordusunun qalib gəlmə şansı var idi mi? Yox idi. Ona görə də bu məsələdə Azərbaycan ordusu minlərlə şəhid verərək, 10 minlərlə qazi verərək, nəhayət bizim çoxdan etməli olduğumuzu edibsə, onlara eşq olsun. Ölən şəhidlərimizə Allah rəhmət versin, qazilərimizə can sağlığı versin. İndi hökumət onlarla məşğul olsun, onları incitməsin, onların sosial problemlərini həll eləsin və bundan çox öyünüb bütün hamının xidmətlərini də öz adına yazmasın. Çünki o bütün hamının xidmətlərini öz adına yazdıqca, bu məsələləri özünün daxili siyasətdəki mübarizə vasitəsinə çevirdikcə, biz də onun bu prosesdəki haqsız hərəkətlərini təbii ki, üzə çıxarmalı olacaq. Və elə bu sual sizə imkan verdi ki, neçə epizod üzrə Azərbaycan hökumətinin əslində səhv yolda olduğunu və bir müddətdən sonra bizim təkidimizlə həmin o səhvlərin bir qismini düzəltdiyini biz indi xalqımıza nümayiş etdirdik.